bu gömrük komitəsinin əməliyyatı bitti mi? Yoxsa bunu ya 10 gündən bir davam edir? Bu bir yolluq bitsin. Serial xarakteri daşıyırsan. Bitsin, qutarsın. İfadələr alınıb, deyilən deyilib. Hökumətin əlində hər şey var. Dövlət Təhlükəsizlik Xidməti hər şeyi bilir. Zaten son əməliyyatda Dövlət Gömrük Komitəsinin istintaq idarəsi ilə bir yerdə aparıblar əməliyyatı. FH-nin hadisəsi. Bitti mi? Bitti. O adamların o intim məsələlərə heç qarışmadan o adamların daşıdığı görevler var. O adamların biz rəvayətlər oxuyuruq. Kimsə nə bilim domestos içib, nə bilim mədəsini yandırıb, kimsə nə eləyib. Ama bunların heç biri də təsdiqlənmir. O gəncin axırı hardadır? O kimin xətti idi? Oradakı bir adam bir başqa nazirin qardaşı idi. Heydər Əsədovun qardaşı, Füzul Əsədovdur, nədir? Yəni bu ilişkilər yumağı bağladıq, getdik, güldük, danışdıq, getdik. Xəbər olmadıqca bu iş tam şəffaf şəkildə, yəni şəffaf deyəndə bütün detallarınla incələnmədikcə, Sevinç xanım, şayiələr artıq toplusu yaranacaq. Toplusu yaranır. Halbuki istintaq bizə, ən azı prokurorluq bizə məlumat verməlidir bu mövzu ilə bağlı. İstintaqa aparan orqan odur və məlumat verməlidir. İlkin məlumatlara nə imiş əcəba, gerçəkdən təkcə bu xuliqanlıqdırmı və yaxud nə məxlaqsızlıqdırmı, yoxsa bunun arxasında başqa məqamlar varmı? Suallarımız bu istintaqda. Hələ başqa bir olaylı məhkəmə var, Rasim Məmmədov. Bəli, bəli. Çox olaylı məhkəməli. Mən onun detallarından əldə eləsəm, şox informasiyalar var. Onu tutduran da Ramiz Mehdiyevin, Kürəkəndi. İlham Əliyev. Bəli, bəli, məhkəmə işlərini oxudum. İlham Əliyevin özünün həbsi söz konusudur. İndi məlumatlar dolanır ki, həbs edəcəklər. Nə baş verir bölgədə? Və söhbətlər əsla və əsla 1 manatdan, 2 manatdan getmir Sevinçan. Söhbətlər Azərbaycan bürcəsində belə əks olunacaq faizlərdən gedir. Adamların şəhərləri var, şəhər. Şəhər, başının içində böyük bir sitə birinindir, o biri sitə o birisinindir. Dövlət Gömrük Komitəsinin İstanbulda sitə tikdirdiyi haqqında, Amerika Birləşmiş Ştatlarında şəhərcik tikdirdiyi haqqında məlumatlar var. Bu bizi maraqlandırır mı? Bu Azərbaycan xalqını maraqlandırır.